Birləşmiş Ştatlar prezidenti Joe Biden 1915-ci il hadisələrinin ildönümü ilə əlaqədar çıxışında 20-ci əsrin əvvəlində Osmanlıda baş verənləri soyqırım adlandırıb. Bu əlbəttə ki, uzun illər Birləşmiş Ştatlarda kök salan erməni lobbisinin təsirinin nəticəsidir. Hazırda Amerika administrasiyası və konqresində erməni lobbisinin təsirində və maliyyə asıllığında olan çoxlu sayda rəsmi şəxs var. Məs tarixin saxtalaşdırılması və siyasi məqsədlər üçün istifadə olunması da bunun nəticəsində mümkün olub. Bəs Joe Biden'ın bu ifadəni işlətməsi dünyada və regionda hansı dəyişikliklərə səbəb ola bilər? Müzakirələrimizin studiyamızın qonağı Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Nizami Səfərovla davam etdiririk. Hoş gəlmisiniz Nizami müəllim. Sağ olun. Nizami müəllim, əvvəla ondan başlayaq ki, Biden Ermənistanın soyqırımını tanıması ilə nəyi dəyişəcək? İçərinə bədə qeyd eləmək istəyirəm ki, Amerika prezidenti Joe Biden bir tərəfdən dırnaq arası soyqırıma eyham vurmuşdur, digər tərəfdən isə onun bəyanatında İstanbul şəhəri Konstantinopul adlandırılmışdır. Yəni burada tarixin saxtalaşdırılmasından başqa heç bir mövzu konu söz konusu ola bilməz. Məsələ burasındadır ki, ümumiyyətlə soyqırım termini və soyqırım anlayışı 1915-ci ildə Osmanlı Türkiyəsində baş verən hadisələr zamanı mövcud değildi. İlk dəfə olaraq soyqırım termini və soyqırımı bir cinayət kimi konsepsiyasını Amerika Birləşmiş Ştatlarının Müdafiə Nazirliyində müşavir vəzifəsində çalışan Yahudi əsilli Polşa vətəndaşı Rafael Lemkin tərəfindən hüquqi dövrliyə salınmışdır. 1944-cü ildə Rafael Lemkinin dərc etdiyi işgal edilmiş Avropada faşist idarəetməsi 1946-cı ildə Rafael Lemkinə məxsus American Scholar jurnalında soyqırımın bir cinayət kimi və 1947-ci ildə American Journal of International Law jurnalında dərrc etdiyi soyqırımın beynəlxalq hüquqda cinayət kimi bu məqalələrdə və bu əsərlərdə soyqırım cinayətinin konsepsiyası e, açılmışdır və Bu termin beləliklə də hüquqi dövrliyə daxil edilmişdir. İkinci Dünya müharibəsindən sonra formalaşan Nuremberg beynəlxalq həlbet tribunalının nizamnaməsi bu cür cinayəti nəzərdə tutmurdu. Bir daha xatırlatmaq istərdim ki, həmin tribunalın nizamnaməsində sülhələhinə cinayətlər, insanlıq əleyhinə cinayətlər və müharibə cinayətləri öz əksini tapmışdır. Düzdür? Həmin proseslərdə, yəni Nuremberg proseslərində bir sıra dövlətləri təmsil edən İttamçıların çıxışlarında soyqırım terminindən istifadə edilirdi. Məsələn, Böyük Britaniyadan olan Hartley Shawcross 6 dəfə bu terminə müraciət etmişdir. Fransanı təmsil edən ittamçı Charles Dupont 4 dəfə bu terminə müraciət etmişdi. Ancaq yalnız II Dünya Müharibəsindən sonra Birləşmiş Millərlər Təşkilatının Baş Assambleyasının ilk sessiyasında 1946-cı ildə bir saylı qətnamə qəbul edilir. Və həmin qətnamədə nəzərdə tutulur ki, soyqırım beynalxalq hüquqda cinayətdir və BMT-nin müvafiq strukturlarına tapşırıq verilir ki, belə bir konvensiya layihəsini hazırlasınlar. Bu cür konvensiya layihəsi hazırlanır və 1948-ci ildə soyqırım cinayətinin qarşısının alınması və onun cəzalandırılması haqqında beynalxalq konvensiya qəbul edilir. Məhz həmin konvensiyada soyqırım cinayətinin hüququn tərifi verilir. Mən istərdim həmin konvensiyanın 2-ci maddəsini olduğu kimi bizim tamaşaçıların nəzərinə çatdırım. Milli, etnik, irqi və dini qrupu bütövlükdə və ya qismən bəhv etmək məqsədi ilə edilən hərəkətlər. Bir qrup bir qrupun üzvlərinin öldürülməsi. Bu qrup üzvlərinə ciddi bədən xəsarəti və ya ruhi zərər vurmaq. Hər hansı bir qrupun tamamı ilə və ya qismən Fiziki məhv etdirməsi üçün nəzərdə tutulmuş yaşayış şəraitinin qəsdən yaradılması, bu cür qrup daxilində uşaq doğumlarının qarşısını almaq üçün hazırlanmış tədbirlər, uşaqların bir insan qrupundan digər insan qrupuna köçürülməsi soyqırım cinayəti kimi təfsir edilir. Soyqırım cinayətinin ən mühüm komponentlərindən biri onun subyektiv elementidir. Yəni hansısa bir əməli soyqırım kimi qəsdən adam öldürmə və hansısa bir qrup üzvlərinin yaşaması üçün dözülmə şəraitinin yaradılması və s. bunları müəyyən etmək üçün burada subyektiv komponentə ehtiyac var. Subyektiv komponent isə xüsusi bir niyyət, dolus spesialis adlandırılır və burada siz müəyyən etməlisiniz ki, bu cür qrupun məhv edilməsi üçün xüsusi niyyət var. Mən burada sual verirəm. 1915-ci ildə Osmanlı Türkiyəsinin dövlətinin və onun rəsmilərinin Hansı niyyət olub ki, Türkiyənin əhalisi olan Erməniləri qətli yetirsinlər, ya bir etnik, dini, ilqi qrup kimi məhv etsinlər. Bu tamamilə bir hüquqi cəhətdən cəfəngiyaddır. Və həmin dövrdə elə bir vəziyyət yaradılmışdır ki, bu əhali Osmanlı Türkiyəsinin daxili regionlarına köçürülməli idi. Burada başqa bir problem olmayıb və Erməni təbliqatının 1 milyon 500 min dediyi ə ermənlər təxminən 300 minə yaxın bir insan olmuşdur. Yəni burada bu rəqəmlərdə də çox böyük yanlışlıqlar var. Nizam müəllim siz qeyd elədiniz, yəni soyqurumun tərifini verdiniz. Bəs ə, bu soyqurumun rəsmi olaraq Birləşmiş Ştatlar tərəfindən tanınması hansı hüquqa əhəmiyyətli olacaq bundan sonra bax bu tanınmanın. Mən burada 1948-ci il tarixli konvensiyaya müraciət etdim və konvensiyanın 2-ci maddəsində olan Soyqırım cinayətinin anlayışı onun təfsifi ümumiyyətlə 15-ci ildə baş vermiş hadisələri şamil edilmir. Yəni bu konvensiyanın retroaktiv, yəni geriyə qüvvəsi şamil edilmir. Ona görə bir daha deyirəm, bu bir hüquqi cəfəngiyaddır və hüquqi cəhətdən bunun heç bir nəticəsi olmayacaq. Nəzərə almaq lazımdır ki, əvvəlki dövrdə Amerika Senatı və Amerika Kongresi də bu qəbildən olan qətnamələr qəbul edirmişdir. Digər ölkələr də buna misal gətirməyə olar. Məsələn, Fransa. Eyni təxminən eyni məzmunlu qətnamələr qəbul edilmişdir və bu sadəcə qardaş Türkiyə təziqdən başqa bir şey deyil. Ancaq nəzərə almaq lazımdır ki, bu cür təziqlərin qarşısını Türkiyə qətiyyətlə alıb və bundan sonra da alacaq. Və Türkiyə dövlətinin sərəncamında bu sahədə müxtəlif imkanlar var. İstər hərbi əməkdaşlığın məhdudlaşdırılması, istərsə də iqtisadi cəhətdən bir sıra proqramların məhdudlaşdırılması. Əla növbəti sualımız da Nizamə müəllim bununla bağlıdır. Türkiyə rəsmiləri Baydanın çıxışını e, popurizm adlandırdılar və Türkiyə tərəfinin cavab tədbirləri görəcəyini bəyan etdilər. Cavab tədbirləri nə ola bilər? Buyurun. Bu çox bir e, mühüm sualdır. Nəzərə almaq lazımdır ki, e, ümumiyyətlə Son dövrdə baş verən hadisələr həm siyasi, həm də hüquqi cəhətdən nonsensdir. Çünki Amerika Birləşmiş Ştatları öz müttəfiqi olan NATO çərçivəsində Amerika ilə əməkdaşlıq edən və NATO-nun üzvü olan Türkiyəni dəstəkləmir. 2 milyondan biraz artıq əhalisi olan iqtisadi cəhətdən çox zəif, dilənçi bir ölkəni dəstəkləyir. Yəni bu sadəcə bir siyasi təzyiqdir və nəzərə almaq lazımdır ki, Türkiyə çox güclətli dövlətdir. İstər hərbi mənada, istər iqtisadi mənada, istər siyasi mənada və Türkiyə dövlətinin müxtəlif imkanları var ki, bu cür yanlış addımlara çox ciddi cavab versin. Bir də qeyd etmək istəyirəm, istər hərbi sahədə, istər iqtisadi sahədə həqiqətən də Türk rəsmiləri de dediyi kimi, bu çox ciddi bir siyasi yanlışlıqdır. Nizam-məlmə ekspertlərinin əksəriyyəti düşünür ki, Biden Erməni soyqırımını tanımaqla daha çox Ermənistana zərbə vurub. Yəni indi Ermənistanla Türkiyə arasında sərhədlərin açılması sual altına düşür. Bu rəsmi İravana lazım idimi? Siz bilirsiniz, ə, ümumiyyətlə burada ə, bu məsələnin birsər aspektləri var. Mən istəyərdim bunların hər birinə toxunaq. Hı -hı, buyurun. Məsələ burasındadır ki, uzun müddət, yəni 60-cı illərin ortasına qədər ümumiyyətlə bu soyqırım məsələsi mövcud deyildi. Yalnız qeyd etdiyim həmin dövrdə Erməni rəsmiləri artıq soyqırım ifadəsindən soyqırım ifadəsini işlətməyə başlamışlar və həmin dövrdə də yalnız insanlıq əleyhinə cinayətlər terminlə müraciət edirdilər. Burada çox maraqlı bir tarixi fakt var. 1915-ci ildə Osmanlı Türkiyəsində baş verən hadisələrlə bağlı Rusiya İmperiyası, Böyük Britaniya və Fransa ayrıca bir deklarasiya qəbul edir. Və Türkiyədə Osmanlı Türkiyəsində baş vermiş hadisələri sivilizasiya və insanlıq əleyhinə cinayət adlandırılır. Bu deklarasiyanın ilkin layihəsini Rusiyanın xarici işlər naziri Sergey Sazonov hazırlayır və Fransanın xarici işlər naziri Delkasa təqdim edir. İlkin variantda, yəni deklarasiyanın ilkin versiyasında sivilizasiya və xristianlıq əleyhinə cinayətlər terminindən istifadə edilirdi. Sadəcə Fransa'nın və Böyük Britaniyanın xarici işlər nazirləri endişələnəcək ki, bu cür termin Fransa'nın dominionlarının müsəlman əhalisinin, müsəlman əhalisinin etirazına səbəb olacaq. Həmin termini dəyişirlər və Fransa'nın xarici işlər naziri Delcas Xristianlıq əleyhinə cinayətlər sözünü insanlıq əleyhinə cinayətlər sözü ilə əvəz edirlər. Yəni bu düşünülmüş bir konsepsiya değildi. Sadəcə bir uğursuz terminin digər terminlə əvəzlənməsi idi. Və mən tam məsuliyyətlə deyirəm. Bu termin insanlıq əleyhinə cinayətlər ilk dəfə olaraq 1842-ci ildə məşhur amerikan professoru və siyasətçisi Uintah'ın kitabında dövriyyəyə daxil edilmişdir. Sonrakı dövrlərdə 19860-cı ildə, 1896-cı ildə və başqa dövrlərdə Amerikanın siyasətçiləri və hüquqçuları tez-tez bu terminə müraciət edirdilər. Və həmin termin yalnız 400 il hökm sürən quldarlıq və Transatlantik qul ticarəti ilə bağlı idi. 1906-cı ildə Amerika Birləşmiş Ştatların gələcək dövlət kapitale Robert Lansing Dövlət suverenliyi haqqında qeydlər yazısı dərc edir American Journal of International Law jurnalının 1-ci nömrəsində. Və həmin məqalədə quldarlığı və qul ticarətini insanlıq əleyhinə cinayət kimi adlandırılır. Yəni burada diqqət edin. 1915-də baş verən hadisələrin bu terminin tətbiq edilməsi sadəcə bir terminin başqa termininə əvəz edilməsi idi çünki öncədən İnsanlıq əleyhinə cinayət termini yalnız quldarlığı və Trans-Atlantik qul ticarətini tətbiq edilirdi. Çox maraqlı bir məsələ də ondan ibarətdir ki, bir sıra Amerika rəsmiləri və mən bu gün izlədim, bir sıra sosial şəbəkələrdə, Twitterdə bu Erməni soyqırımını dəstəkləyirlər və bunların sırasında Samantha Power-i mən xüsusi ilə qeyd etmək istərdim. Samantha Power kimdir? Bu ə, əvvəlki Amerika administrasiyası dörəmində Amerika Birləşmiş Ştatlarının BMT-dəki səfiri idi və ə, hazırda Joe Biden tərəfindən Beynəlxalq İnkişaf Agentliyinin rəhbərliyi vəzifəsinə irəli sürülür. Burada çox maraqlı bir fakt var. Samantha Power 2002-ci ildə bir kitab dərcedir və ə, bu kitab Cəhənnəmdən bir problem Amerika soyqırım çağında kitabıdır. Və burada yalançı Erməni soyqırımına xüsusi diqqət yetirir. Və bu kitabın 3-cü səhifəsində məşhur terrorçu 1921-ci ildə Türkiyənin sabiq daxili işlər nazirini qətləyən terrorçu Saqamon Teyleryanın portreti yerləşdirilib. Və Samantha Power həmin şəxsi müdafiə edir və dırnaq arası soyqırımı haqqında bəhs edir. Sadəcə burada bir məsələ var. Bu Harvard hüquq məktəbini bitirən bir şəxs. Harvard hüquq məktəbinin məzunu olan bir şəxs. Nədən bu cür yanlışlığa yol verir? Sadəcə bu Samantha Powerin uzun illərdən bəri Erməni soyqırımının dəstəklənməsi konsepsiyasına uyğundur. Və mən burada ə, həmin xanımın yadına bir məsəlin salmaq istərdim. Amerika Birləşmiş Ştatlarının dövlət katibi olmuş Robert Lansing 1921-ci ildə çap etdiyi bir yazısında qeyd edir ki, o Türkiyədə baş verən hadisələri tam başqacür qiymətləndirir, qiymətləndirir və Türk dövlətinin onun rəsmilərinin atdığı addımlara anlaşılaraq yanaşır. Çünki Erməni əhalisi hərbi əməliyyatlar zonasında yerləşirdi və onların oradan Türkiyənin başqa regionlarına köçürülməsi çox ciddi bir zərurət idi. Yəni yaxşı olardı ki, Amerika rəsmiləri heç olmasa öz rəsmilərinin əvvəlki dövrlərdə, həmin dövrlərdə müxtəlif vəzifələr tutmuş rəsmilərinin yazlarını oxuyardılar. Və 1919-cu ildə yaradılan I Dünya Müharibəsinin baş verməsinin əsas səbəbçiləri və onların cəzalandırılması, yəni müharibə adətləri və qanunlarının pozulmasına görə məsuliyyət daşıyan şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi ilə bağlı xüsusi bir komissiya yaradılmışdı. Və Amerikanın dövlət katibi Robert Lansing həmin komissiyanın sədridir. Və məs Robert Lansingin təkidilə ümumiyyətlə bu komissiyanın hazırladığı məruzədə insanlıq əleyhinə cinayətlərə görə məsuliyyət məsələsi ümumiyyətlə rədd edildi. Yəni yaxşı olardı ki, bütün bu tarixi sənədlər bir daha nəzərdən keçirilsin. Mən tam məsuliyyətlə deyirəm ki Azərbaycan dövləti ölkə prezidentinin strategiyasını parlaq şəkildə həyata keçirərək Azərbaycanın silahlı qüvələri ölkəmizin ərazi bütövlüyünü və suverenliyini bərpa etmişdir. Və bu zaman, bu dövrdə bu cür addımların atılması regionda sülhün və təhlükəsizliyin qorunmasına, bərqərar olmasına xidmət etmir. Və əsl mənada demək olar ki, bu heç də Ermənistanın maraqlarına da xidmət etmir və sadəcə bir belə deyək, təbliğat addımıdır. Ənsa məmələ geri gəlmişkən Joe Biden bilir ki, 1993-cü ildə Azərbaycanın qarşıqəbul olunan 907-ci düzəlişin müəlliflərindən biridir. Bax, indi soyqırımı tanıması rəsmi olaraq soyqırımı tanıması Ağ Evlə Azərbaycan arasında bundan sonrakı münasibətlərə incə təsir edəcək. Bizis əlbəttə ki, istər qısa müddətli, istər uzun müddətli perspektivdə Amerika Birləşmiş Ştatlarının administrasiyasının atdığı addım çox uğursuz bir addımdı və həqiqətən də tarixi səfdir. Mm -hmm. Nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikasının ərazisinin Ermənistan silahlı qüvələrinin işğalı ilə bağlı və onların dərhal, qeydsiz şərtsiz ərazimizi tərk etməsi ilə bağlı Amerikanın da üzv olduğu BMT-nin 4 qətnaməsi var. Və bu qətnamələrdə bir mənalı olaraq Azərbaycanın ərazi bütövlüyü tanınırdı, Azərbaycanın suverenliyi tanınırdı. Sonrakı dövrlərdə də BMT-nin Baş Assambleyası tərəfindən 2008-ci ildə qəbul olunan qətnamədə də bir daha ölkəmizin suverenliyi, ərazi bütövlüyü təsdiq edildi və Erməni silahlı qüvələrinin, işğalçı Erməni silahlı qüvələrinin ölkəmizin ərazisini tərk etməsi məsələsi vurğulandı. 92-ci ildə həmin dövrlərdə və ondan sonrakı dövrlərdə BMT-nin qəbul etdiyi sənədlər Beynəlxalq hüququnun prinsipləri və normaları birmənalı şəkildə təsdiq edilirdi. Və yaxşı olardı ki, Amerika Birləşmiş Ştatları bütün məsellərə yanaşaraq, cürbəcür məsələlərə yanaşaraq yalnız beynəlxalq hüququn müstəvidə çıxış edərdi. Çox qısa Nizam müəllim, sonuncu sualımı vermək istəyirəm. Bilirik ki, Ermənistanda revanşist qüvvələr mövcuddur. Bax, bu soyqırımın tanınması həmin revanşist qüvvələrin yenidən baş qaldırmasına səbəb olmayacaq ki. Əlbəttə ki, bu onlara rəvac verə bilər. Ancaq nəzərə almaq lazımdır ki, Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin də dediyi kimi, dəmir yumruq bunların başına endirilə bilər və bu revanşsız quvələrin hansısa bir plana əl atması qeydsiz şərtsiz iflasa uğrayacaq. Təşəkkür edirəm izzətimə maraqlı səfətə görə. Qonağımız Milli Məclisin Hüquq siyasəti və Dövlət quruculuğu komitəsinin üzvü Nizami Səfərov idi. Biz Birləşmiş Ştatlar prezidenti Joe Biden-ın 1915-ci il hadisələrini soyqırım kimi tanımasını və bunun gözlənən nəticələrini müzakirə edirdik. Görşən edək.